İnşallah indi qalxırıq Qız qalasına. Qız qalasına tikə qalxırıq. Yavaş yavaş addım addım qalxırıq Qız qalasına. Həqiqətən yeri var. Həqiqətən ispan. Gözəl qız qalası. Qız qalasına aid mənşə çox əfsanələrə bağlıdır. Bakının həyatı, köhnə Bakı köhnə necə olub. Şirvan şahlar dövlətinin Rəşad səkdir. İki yer qədimi. Həqiqətən bax, qədimi qılınçlar, hamısı qədimi xəncər dəstəyi. Xəncər qını ilə dövmə polat. Bu isə Şirvan qazanı 14-cü əsr sənətkarı Məhəmməd Əli oğlu Britaniya muzeyi. Bax bu, nədir? Üstürlər astronomi cihaz. 15-ci əsr birinc New York ərabinin şəxsi kolleksiyası. Yəni, bu deyək. Təbriqə Şirvanşah Xəlilullaha məxsus 15-ci əsr Yenə qədim Bakıya aid Qalxaq yenə yuxarı Növbəsi gözəl yer Demək, şirli dolca 11-13-cü əsrlər keramika.
Bu isə dəbil qaşırılan şəxs Fərux Yasar Əhməd. Döyüş maskası. Bədii qalxan və 16-cı əsr sənətkarı Məhəmməd Məbin Dövlət silah qalxası. Nədir? Kəmər toqqası 13-cü əsr. Get çatırıq sizdə. Sonda məşhur Raja qız qalasının üstü. Möhtəşəm, möhtəşəm, həqiqətən. Möhtəşəmdir. Gördüyünüz binalar hamısı belə hamısı içəri şəhərin ərazisidir. Bu gördüyünüz təzə tikililərdən bəri bu hissə hamısı. Burada həqiqətən möhtəşəm görünür. Bu isə köhnə şəhər var, nədir, necə var qalıq, sadəcə təmir işlərdir gedir. Necə var, qədim necə də qudurur. İki deyəsən. Hər şey eləməsdir.